Sabunçu rayon 1-ci Zabrat qəsəbəsi sakini Qiymət Məhərrəmli bildirir ki, aprelin 23-dən 24-dünə keçən gecə ona məxsus qarajdan oğurluq olub. Artıq ikinci dəfə baş verən oğurluqdan zərər çəkən Qiymət xanım bildirir ki, bu ərazidə oğurluqlar artıq silsilə hal alıb. Külli miqdarda əmlakı oğurlanan şikayətçi polisin bu işə laqeyd yanaşmasından şikayət edir. Düz bir həftə öncə bizim evimizin qarajından oğurluq oldu. Söhbət bu oğurluğun necə miqyasının nə boyda olmağından, yəni bizə nə qədər maddi ziyan dəyməsindən getmir. Söhbət ardı arası kəsilməyən oğurluqlar, baş verən oğurluq hadisələrindən gedir ki, yəni Azərbaycan polisi elə bilirəm bilərəkdən ya bilməyərəkdən bu oğurluqlara göz yumur, qarşısına alınmağına çalışmır. Yoldaşım həmən gün biz ailə kimi yəni gördük ki, qarajdan oğurluq olub 23 gecəsi 24-dən keçən gecə 15-ci polis bölməsinə gedərək ora məlumat verdi. Polis gəldi, sahib müvəkkili gəldi. Yeganə olaraq qarajdan 2-3 belə telefonla şəkil çəkdi və bizim ad familiyamızı yazaraq çıxdı getdi. Şübhələndiyiniz adam varmı? Mən dedim ki, indiki halda işimdən şübhələnmirik, amma buralarda işləyən adamlar olub. Bizə yeganə sözü oldu ki, siz necə kamera quraşdırmamısınız? Mən dedim ki, hər bir adamın kamera quraşdırmaq imkanı yoxdur ki. Ondan sonra biz çöldə baxanda biz gördük ki, divardan demək üç yerdən cəhd eləyiblər, birindən keçiblər. 2-3 gün keçdi, yoldaşın tez-tez zəng vururdu, yəni heç bir xəbər çıxmadı. Ondan sonra bir polis qara maşınla gəldilər, ikisi heç biri maşından düşmədən. Mən yaxınlaşdım ki, bəs siz niyə axı heç kimdən maraqlanmırsınız heç bir yerə? Dedilər ki, kameralara baxın, bəlkə yaxında hardasa kamera var, kameraya bir düşən olar. Mən yaxınlaşdım ki, bax, bu yanında da 2-3 qonşumuz var. Dedim ki, bax, bu qonşular bir övladı kimi insanlardır, mən onlardan heç şübhələnmirəm, lakin onları da danışdırmaq lazımdır və ətrafımızda bizdə işləyən 2 adam olub. Bir nəfər işləyib, o birisi adam həmən bizdə itən deməli, aparatları bizdən istəyib. Yoldaşım ona verməyib ki, bu ətrafa lazım olur. Nəsə, bu adam deyir ki, siz nə bilirsiniz ki, biz axtarmırıq. Mən dedim ki, mən 2 adamla şübhələnirəm. Xahiş edirəm, bu adamla danışırsınız. Heç dedi ki, biz axtarırıq. Belə dedilər, getdilər. Ondan sonra heç ses soru çıxmadı. Sonra bir yaxında mağaza var. O iki yolu tutan kameranın birinə baxdıq, orada heç nə görünmədi. O birisində bir nəfər gecə saat 2 ilə 3 arası həmən mağazanın, deməli, axranı var, mühafizəçisi. Onun söhbət eləyib, əlində nə bilim, fanarla, zadla gecişi, hələ soruşub ki, bu kamera işləyir, işləmir. Yəni, biraz şübhə doğuran adamdır, deyirlər ki, narkomanda. İndi mən bilmirəm kimdir. Yoldaşım zəng elədi ki, belə bir adam kameraya düşüb. Gəlin, danışırım. Yəni, bilirik ki, o adam da danışdırılmayıb, ya heç kim danışdırılmayıb. Mən ən çox istədiyim şey odur ki, polis öz vəzifəsini yerinə yetirsin, oğurların keşiyində durmasın, vətəndaşların keşiyində dursun ki, onlar özlərini tam təhlükəsiz hesab edə bilsinlər və azad yaşaya bilsinlər. Oğurluqlar baş alıb gedir. Mən oğru bir ölkənin vətəndaşı olmaq istəmirəm, azad bir ölkənin, özüm kimi halal bir vətəndaşların əhatəsində yaşamaq istəyirəm. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.